İki həftəlik fasilədən sonra artık Qarabağ məhbusları üzrə iş devam edir. Bugün həftənin ikinci günü 18 mayda Kelman Seyfullayev, İsmail Həsənov, Baba Süleyman, Ramid Nağıyev, Gündüz Mirzəyev, Cehun, Novruzovun və digərlərinin olduğu qrupun məhkəmə işi davam edir. Bugün məhkəmədə yenidən şahidlər ifadə veriblər. Məhkəmə, bugünkü məhkəmə prosesində iki polis gəldi. Biri Daxili İşlər Naziri Maddi Texniki Təminat İdarəsinin rəis müavinidir. Onlara dəymiş ziyanla bağlı danışdı. Ümumilikdə 20-dən çox maşın aşıb, onların ikisi ümumiyyətlə dedi ki, yararsız, tam yararsız vəziyyətdədir. Qalanlarını təmir ediblər. Dəymiş ziyanı 50 mindən çox dəyərləndirdi, 50 min manatdan çox dəyərləndirdi. Ondan sonra daha bir polis nəfəri, Xətai rayon polis nəfəri gəldi, polis nəfəri danışdı və dedi ki, normal insan o vaxtı küçədə olmaz. Yəni, gecə saat 3-4 saatində. Danışığından belə çıxdı ki, orada şəhidlər üçün toplaşmış o qədər insan, yəni təxminən 20 min insan anormaldır. Mən xahiş edirəm, Daxili İşlər Nazirliyindən, prokurorluq orqanlarına, həmin o polis işçisi arasında, barəsində ölçü götürsünlər. Yəni, adam polis işçisi olmaqla deyir ki, konkret olaraq bu qədər insanı təhqir eləməyə heç kimin ixtiyarı yoxdur. Heç kimin 20 min insana, şəhidlərinə görə, vətəninə görə, dövlətinə görə küçəyə çıxan insanlara anormal deməyə ixtiyarı yoxdur və haqqı da çatmır. Tələb edirəm, Daxili İşlər Nazirliyindən həmin polis işçisi haqqında ölçü götürsünlər. Baba bəy məhkəmə haqqında qısa məlumat verdi. Əlavələriniz var mı? Daha nələr söyləyir? Bu günləri məhkəmədə Daxili İşlər Nazirliyinin MTT rəisi üzrə müavini iştirak elədi, nümayəndə qismində. Hadisə haqqında məlumatı yoxdur. Hadisə necə olub, necə baş verib, hadisə yaxını. Sadəcə olaraq dəymiş zərəri müəyyənləşdirməyə gəlmişdi. Bir halın şahidi oldum ki, o qədər yüksək vəzifədə olan şəxs maşınlarını sayın bilmir, nə qədər dəyib, dəyib bilmir. Yəni, gah deyir 50 mindən yuxarı dəyib, gah deyir maşınların sayı 20-dən yuxarıdır. Yəni, tam dəqiq olaraq məlumat vermədi. Bir də ki, deyir ki, iki ədəd maşın tamamilə yararsız vəziyyətdədir. Onun korpusu dağılıb, yəni bir dənə aşırtma nəticəsində motorun korpusu partlayıb, bir də ki, ötürücü sistemə zərər dəyib. Konkret olaraq... Zərərin kimlər tərəfindən... Bəli, zərərin kimlər tərəfindən dəydiyini araşdırma aparmayıb, ekspertiziya yoxdur. Yəni ki, dediyinə görə sadəcə olaraq özlərinin şəxsi, yəni idarənin ekspertləri müəyyən edib. Bir də ki, Fiat şirkətinin ekspertləri gəlib dəymiş zərəri müəyyənləşdiriblər. Bir də ki, o yararsız vəziyyətdə maşınların idarəyə necə gətirilməsi haqqında suallar olundu. Bu suallarda isə dedi ki, evakuator vasitəsilə gətirmişik. Evakuator, yəni şirkət vasitəsilə, 156 nömrəli şirkət vasitəsilə onların da qeydiyyatını aparılmayıb. İdarə tərəfindən, nazirlik tərəfindən qeydiyyatı aparılmayıb, o barədə heç bir məlumat təqdim edə bilməli. Ümumiyyətlə, bu prosesdən sonra şahid ifadələri qutardı mı? Yəni, xeyr, şahid ifadələri hələ ki var, növbəti məhkəmə ayın 25-inə təyin olundu. Görək də nə olacaq? Yəni, şahid ifadələrində də eyni şeylərdir. Yəni, şahid oluruq ki, heç nə görməyiblər, heç nə eşitməyiblər, bizləri tanımırlar, bu qədər. Deməli, növbəti proses həmişə olduğu kimi həftənin ikinci günü 25 mayda davam edəcək. Yəni, bildiyimiz kimi bu qrup, yəni Sabah rayon məhkəməsinin hakimi Ülviyyə Şükürovanın hədirlik etdiyi daha doğrusu qrup, hər həftənin ikinci günü proses keçirilir və bu qrup şərti olaraq üçüncü qrup adlanır. Növbəti proses 25 mayda davam edəcək.